Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Ruslar Ukrayna'nın Kherson vilayetinin Kakhovka ve Novaya Kakhovka şehirlerinden koşunlarının bir hissesini çıkarır. Oxu24.com haber verir ki, bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat yayıb. Düşmən hərbi hissələrini yenidən yerləşdirir və qoşunlarının bir hissəsini Kherson vilayətinin Kakhovka və Novaya Kakhovkadan Nijni Sergozi qəsəbəsi ərazisinə çıxarır. Yerli sakinlər arasında hərbi qulluqçular Kakhovkanın yenidən yerləşəcəyi barədə məlumat yayırlar. Bu ilin sonuna qədər Rus qoşunları tərəfindən tərk ediləcək. Buna görə yerli sakinlərə Kırım'a köçmək təklif olunur. Ukrayna Baş Qərargahının hesabatında deyilir.